Xankəndi 1991-ci il dekabrın 26-sında Ermənistan silahlı qüvvələri tərəfindən işğal edildi. İşğaldan sonra Xankəndi Qarabağdakı erməni separatçıları tərəfindən yaradılan Qondarma Dağlıq Qarabağ Respublikasının paytaxtı oldu. İnzibati cəhətdən Xankəndi şəhər əhatə dairəsinə Xankəndi şəhəri və Kərkicahan şəhər tipli qəsəbəsi daxildir. Sahəsi 8 kvadrat kilometrdir. Azərbaycan Respublikasının Dövlət Statistika Komitəsinin 1 yanvar 2012-ci il tarixinə olan rəsmi məlumatına əsasən Xankəndi şəhərinin 53,3 min nəfər, Kərkicahan qəsəbəsinin isə 2 min nəfər əhalisi vardır. Xankəndi, Şuşa və Xocalı rayonu arasında yerləşir. Müharibə zamanı Xankəndinin Azərbaycanlı əhalisinin çox hissəsi Bakı, Abşeron, Pirşağı, Mərdəkan, Zubulba, Gəncə, Sumqayı, Nəsimi rayonu, Ağcabədi, Naftalan və Ağcagənd ərazisində məskunlaşmışlar. İlk məcburi köçkünləri olmuş Xankəndi cəmatı Gəncənin üzümçülük safozu deyilən ərazidə yaşamışlar. Qarabağ müharibəsinin nəticəsinə əsasən imzalanmış 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanata uyğun olaraq Xankəndi şəhərində həmin tarixdən Rusiya sülhməramlı qüvvələrinin mərkəzi qərargahı yerləşdirilmişdir.